Bu gecə idi. Gördülər ki, Şimrin səsi gəlir. Ya Əbəlfəz, ya Əbəlfəz. Əbəlfəz xəcalətdən ölür. Niyə bu namərdin adın, dilinə mənim adım gəldi? Getdi oturdu xeymədə xəcalət çəkir. Allah Hüseyn eşitməsin. İmam Hüseyn dedi ki, get qardaş, get, sənə bəlkə sözü var. İmamın əmri ilə getdi. Şimir dedi, Əbəlfəz sənə amannamə gətirmişəm, istəyirsənsə azadsan, gedə bilərsən. Bunu Əbəlfəzə deyəndə nə hala qalar? Dedi, təbbət yəda, təbbət yəda ki, ya Şimir, əllərin qurusun Şimir. Lənəkəllah və lənə ma ci'tə bihi min əmanikə haza. Sənə də lənət olsun, bu amannaməni yazana da lənət olsun. Ətəmuruna ən nətrukə əxanəl Hüseyn ibn Fatimə və nədxulu fi ta'atil lu'ana və əbna'il lu'ana. Nə təklif edirsən? Deyirsən Fatimənin oğlunu, Hüseyni qoyaq lənət olunmuşlara qoşulaq. Dedi ey piri mücəvvir, itiribsən özüvi. Mərifət yoxdur tutub pərdeyi qəflət gözüvi. Deyiləm müştəri bu sözlərə qurtar sözüvi. Üməvilər ola bilməz hədəfi aliyyədə. Sənə də lənət amannamə yazan valiyə də. Söz yok.